Milli qəhrəmanımız Eldar Tağzadə 1963-cü il 6 sentyabr Bakı şəhərində anadan olmuşdur. 1970-1980-ci illərdə Nəsimi rayonundakı 164 saylı məktəbdə təhsil almışdır. Məktəbi bitirən Eldar Tağzadə Bakı Dövlət Universitetinə daxil olur. 1985-ci il plan fərqlənmə diplomu ilə bitirir. Daha sonra polis olmaq istəyən Eldar Tağzadə Səbail rayonu polis idarəsində çalışmağa başlayır. Cəsur polis işçisi tez-tez cəbhəyə gedir, girovların azad edilməsində iştirak edir. Eldar Tağzadə sayəsində neçə-neçə insanın girovluqdan azad edilmişdir. 3 iyun 1992-ci il Eldar Tağzadə yenidən Qarabağa göndərilir və Qarabağda döyüşərək cəsurcasına şəhid olmuşdur.